xəbər verdiyimiz kimi, Bakı-Sumqayıt yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Xəbərlən Ötəcomun reporta istinadən məlumatına görə, Sumqayıtdan Bakı istiqamətində hərəkətdə olan 99-025 dövlət nömrəni şanlı Hyundai Sonata markalı avtomobili idarə etmədən çıxaraq yolun kənarındakı dəmir ara kəsmələrə çırpılıb. Hadisə zamanı avtomobildə olan sərnişin 24 yaşlı Məmmədov Elvin Mikayloğlu dünyasını dəyişib. Sürücü isə ağır yaralanıb. Qeyd edək ki, qəzada dünyasını dəyişən gənc Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşı Mikayıl Məmmədovun oğludur. Məlumata görə, Elvin Məmmədovun bu yaşında toyu olub. Faktla bağlı araşdırma aparılır.